Rekdən bizi göndərdilər, gedin şot açdırın. Bir-birə qəzalı vəziyyətdədir, sökürük. Getdim, şot açdırdım. Aradan bir gün keçməmiş, dedilər ki, getdik, bizi göndərdilər icraya. İcraya da gedəndə o mənim iki dənə qonşumu qəbul elədilər, məni qəbul eləmədilər. Dedim, Etibar müəllim, niyə məni qəbul eləmirsiniz? Dedi ki, sənin orada yaşayışın yoxdur. Xalidə Quliyeva və ailəsi Real TV-yə məktubla müraciət edərək bildirir ki, 10 ildir gördüyünüz bu zirzəmidə yaşayır. Ölkə başçısı qəzalı vəziyyətdə olan binaların sakinlərinin köçürülməsi ilə bağlı tapşırıq verib və bu proses artıq yekunlaşmaq üzrədir. Amma nə üçünsə bu tapşırıq Quliyevlər ailəsinə şamil olunmur. Deyir, yaşadığı binanın sakinlərinin çoxu kompensasiyalarını alaraq köçüblər. Onlar isə hələ də bu işığı suyu kəsilən zirzəmidə yaşamaq məcburiyyətindədirlər. Heç buradan köçmək şansları da yoxdur. Prezidentin tapşırığı isə odur ki, qəzalı vəziyyətdə olan binaların zirzəmisində yaşayır. Sakinlər üçün 30 min manat kompensasiya ödənməlidir. Elə sözü gedən Quliyevlər ailəsini də bu ilin iyun ayında Suraxanı icra hakimiyyətindən çağırıb dedilər ki, Kapital Bankda adınıza hesab açdırın, pulu köçürək. Amma bugünə kimi pul köçürülməyib. Mənə ayrılan kompensasiya qayıdır büdcəyə. Ola bilər qayıtsın büdcəyə. Mənə deyir ki, sənə verməyəcək qayıdacaq büdcəyə. Elə şey ola bilər. Məsələ ilə əlaqədar Suraxanı rayon icra hakimiyyətinə müraciət etdik. Oradan bildirdilər ki, aidiyyatı qurumların nümayəndələrindən ibarət komissiya tərəfindən tərtib edilmiş aktlarda Suraxanı rayonunda bəzi binaların, o cümlədən Əmircan qəsəbəsi Park küçəsi 32 ünvanında yerləşən 2 mərtəbəli yaşayış binasının texniki vəziyyətinin qəzalı olması göstərilib. Sahəsi 30 kvadrat metr və daha az olan mənzildə yaşayan ailələrin hər birinə 30 min manat, sahəsi 30 kvadrat metrdən çox olan mənzildə yaşayan ailələrin hər birinə ümumi sahənin 1 kvadrat metri üçün 1000 manat olmaqla birdəfəlik maddi yardımın, ev əşyalarının daşınması və bir aylıq kirayə haqlarına görə hər bir ailə üçün 500 manat vəsaitin ödənilməsi işlərinə başlanılıb. Quliyeva Xalidə İslam qızı, yəni o da orada yaşadığını iddia etmiş və bildirmiş ki, ona məxsus o zirzəmidə yaşayıb, ona məxsusdur və ona da kompensasiya ödənilməlidir. Amma müəyyən araşdırmalar aparılmış və müəyyən edilmişdir ki, Quliyeva Xalidə, yəni heç bir yəni hüququ əsası olan, yəni onun heç bir hüququ əsası yoxdur ki, yəni onun orada mənzili var. O sadəcə qaynına məxsus, Quliyeva əsədə məxsus olan, orada birinci mərtəbədə yerləşən evdə yaşamış. Sadəcə eşidəndə ki, yəni bina qəzalıdır, orada insanlar köçürüləcəklər və birinci o zirzəmi hissəsindən düşərək həmin oranı zəbt etmiş və heç bir əsası olmadan ona kompensasiya ödənilməsini tələb etmişdir. Barxudar Barxudarov deyir ki, sözü gedən qəzalı binada yerləşən və Əsəd Quliyevə məxsus olan mənzilin 40.800 manat vəsait müqabilində boşaldılmasına dair edilən təkliflə mənzil mülkiyyətçisi razılaşmadığından orada məskunlaşan şəxslərin, o cümlədən Xalidə Quliyevanın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə rayon icra hakimiyyəti tərəfindən məhkəmə qaydasında iddia qaldırılıb və həmin iddia təmin edilib. Sonda Xalidə xanıma məsləhətimiz o olardı ki, mənzili alarkən onun sənədlərinin qaydasında olub-olmadığını dəqiqləşdirsin.